Hər vaxtınız xeyir Bakı Dövlət kanalının izləyiciləri. Bakı şəhəri Nəsim rayonunda bulvara 5 dəqiqəlik piyada məsafədə Port Bakının yaxınlığında 18 mərtəbəli binanın 6-cı mərtəbəsində 200 kvadrat qanuni 4 otaq mənzil təqdim edəcəm bu gün sizə. Mənzilimiz gördüyünüz kimi klassik təmirdir. Hal-hazırda dəhliz hissəsini görürsünüz. Giriş qapımızı göstərək. Giriş qapımız girən kimi sol tərəfdə qardrof mebeli yığılıb və sağ tərəfdə çamaşırxana, bir yataq otağı, ikinci yataq otağı, üçüncü yataq otağı, qonaq otağı, qonaq otağının girişi açıqdır, mətbəximiz və iki sanuzelimiz burada, bir də yataq otağında sanuzelimiz var. Giriş isti poldu, evimizin ümumiyyətlə bahalı parketdən istifadə olunub, ev ümumiyyətlə, bütünlükdə isti poldu ev, isti sistemimiz də kombidir. Klasik buralardan istifadə olunub, lüsturlarımız hamısı klasik təmirə uyğun. Mebellər hamısı quraşdırılıb, Samsung paltar uyan, üstü tökmə mərmər, elektrik sistemləri burada yığılıb. Və damofon sistemimiz, o da qapıdan girən kimi sağ tərəfdə quraşdırılıb. Elektrik qutuları hamısı gördüyünüz kimi orijinal cevizli, qıraqlara qızılı qeydə işlənib. O da klasik təmirə uyğundur. Klasik təmir sevənlər üçün ideal bir mənzildir mənzilimiz. Başlayaq qonaq otağından. Bütün otaqlarda hamısında kondisionerlər quraşdırılıb. Elektrik qutuları ceviz, orijinal. Lüsturumuz üçlü buradan istifadə olunub. Pərdələr hamısı İtaliya istehsalı. Bayaq da qeyd etdiyim kimi bahalı parketdən istifadə olunub və ümumiyyətlə ev ümumilikdə isti poldu mənzilimiz. Aboylarımız hamısı İtaliya istehsalı, zambaytindir, orijinal. Evdə gördüyünüz bütün təmir zamanı materiallar hamısı brend materiallarda istifadə olunub və qeyd edim ki, satış məqsədilə təmir olunmuyub. Qonaq otağımızın ölçüsü haradasa evyəsində dediyinə görə 55 kvadratdır. Çox geniş kvadrat şəkildə qonaq otağımız var. Və keçək mətbəximizə, mətbəximizi göstərim sizə. Qaplarımız hamısı keyfiyyətli, ağır qaplardan istifadə olunub, hamısı brenddir. Mətbəximiz, mətbəx mebelimiz tam quraşdırılmış vəziyyətdə və bütün butavoy texnika hamısı qoyulub. Soyuducu. Sobalar. Qaz peti, aspirator, üstü tökmə mərmərdən olan bir masa qoyulub ortalığa, burada xanımlarımız işlərin rahatlıqla görməyə və onun da üstündə əlavə moydadırı var və bir moydadırımız da burada var. Damofon sistemi əlavə burada da qoyulub. Xanımlar qapı döyüldüyü zaman buradan da qapını aça bilərlər. Və bir dənə geniş eyvanımız var mətbəxdən. Qaz sərğacımız burada quraşdırılıb. İstilik sistemimiz kombi. Kondisioner motorları hamısı burada quraşdırılıb. Və baxışı Port Bakuyadır. Mətbəxdən eyvandan çıxdığınız zaman Port Bakunu görürsünüz. Mətbəxdə də kondisionerimiz. Və dəhlizdəki sanuzelləri göstərim. Hamam otağımız, duş kabin. Duş aksesuarları.
Mənzildə gördüyünüz nə varsa, hamısı brend materiallardır. Suşulka, unitaz, boydadır. Lüstrdən istifadə olunub. Keyfiyyətli qranitlərdən istifadə olunub. Pollar ümumilikdə evin hər bir yeri istif oldu. Və kiçik sanuzelimiz unitaz boydadır. Lüstr suşulkası. Üç tane yatak otağı karşılıyor bizi. Üçünü de görürsünüz. Bir üçünü de təqdim edeyim size. Kiçik yatak otağından başladım. Burada da lüstr pərdası vəziyyətdə. Mənzilin ümumiyyətlə bütün otaqlarında, hamısında eyvan var, eyvana çıxış var. Bu da kondisionerimiz. Taxtın yeri burada nəzərdə alınıb. Üzbəüz, TV çıxış, internet çıxış hamısı qoyulub. Və ikinci yataq otağımız lüstr pərdası vəziyyətdə. Burada bağlı eyvanımız var. Eyvan bağlıdır. Əlavə iş masası qoyub orada da oturmaq olar. Oranın da polları isti pol, kondisioner. Taxtın yeri burada nəzərdə alınıb. Elektrik qutuları, yenə də qeyd etdiyim kimi, hamısı cevizli, orijinal. Və əsas yataq otağımıza girdik, daxil olduq. Bu yataq otağının valideyn otağıdır, sanuzeli də var. Taxtın yeri burada nəzərdə alınır, üzbəüz, TV çıxış, internet çıxış. Pərdə, bayaq da qeyd etdiyim kimi, bütün otaqlarda kondisionerlər hamısı quraşdırılıb, hamısı Almaniya istehsalıdır. Evdə ümumiyyətlə bütün elektrik avadanlıqları hamısı Almaniya istehsalı. Və sanuzelimizə daxil olaq. Keyfiyyətli qranitlərdən istifadə olunub. İkili moydadır. Güzgü, burada da lüstrdən istifadə olunub. Unitaz və duş kabin burada ayrılıb. Hamamın içində addeyni otaq kimidir. Duş aksesuarları hamısı quraşdırılıb. Və sonda dəyərli izləyicilər, qiymət barədə məlumat verim sizə. Real qiymət təyin olunub mənzilə. Mənzilimiz 18 mərtəbəli binanın 6-cı mərtəbəsindədir. Bulvara, dəniz kənarı bulvara 5 dəqiqəli piyada məsafədədir. 200 kvadratdır, qanuni 4 otaqdır mənzilimiz. Start olaraq qiyməti 770 min manatdır. Real alıcılara, realda endirim olacaq. Növbət çəkilişlərdə görüşərik. Sağ olun.